8 noyabr qələmə bayramı münasibətilə təqdim olunan Yasama Xoysuqlar direktoru Şahin Əhmədov Azərbaycan Respublikasının şəhidlərinə əllər və marifətlə təbrik ictimai milli Bakı şəhəri Məhərrəm Əliyev, Ramil Şirmov, bizim sədr, tarixin ölü adından, bizim bütün 52 min üzvümüz var, həmin insanların adından, qazilərin, döyüşçülərin adından təşəkkür edirik, minnətdarıq ki, siz bizə həqiqət, təmənnasız, necə deyirlər, hər zaman yanımızda oluruz. Var olun. Biz təşəkkür edirik. Diqqət edirik ki, özümüzdən az sonra biz dərhal mərdən xanımı çıxdık ki, bəs bizə deyə bilmirik, ad familiyası bizə lazımdır ki, hər zaman necə ki, bir an olaraq, bizə bir haqdırız, an olaraq, bizə sizin evlatdan zorla borcumuzdur, hər zaman yanınızda göstərdiniz diqqətlə qarabəcələr. İdarəyətimiz adına, bütün təşkilatçının təşkilatımızı adına təbrik edirik, 8 yıl buna bir gün nasibətlə səfər xatırma təqdim edirik. Çok sağ olun. Siz, için size teşekkür ederim. Çok sağ olun. Harif Bey'in. Kanalınıza göre sizi 8 Noyabr münasibetiyle her zaman teklif edeceğiz. Var olasınız her zaman. Teşekkür ederim. Hem şehrimizden gelen dilemeye hazırım. Bizim bu klinikaya gelenler bizi sizlerle əlaqələndirən, bizi sizlərlə hər zaman doğulmaqdıran mənim xanıma təşəkkür edirik. Bizim qazi ailələrinə, şəhid ailələrinə vaxtları diqqətə görə əsas burada rəhbər şəxs. Rəhbər şəxs əgər yerindədirsə, rəhbər şəxs xalqını, millətini sevirsə, rəhbər şəxs öz üçün, öz həyatını sevirsə, demə onun kollektivi qurur. Sizə təşəkkür edirəm bu kollektivə görə. Mənim xanım sizə təşəkkür edirəm. Bizi xoş, insanların kimi xoş sifatına qarşınızda bu böyük bir uğurdur. Hər birinizi bir daha təbrik. Find the real me. So let's go. Seize the feeling. 'Cause you know, it's time for the meaning. Now we show we're coming to win it.